Hər kəsə salamlar. Bu gün sizə 3-cü sinif Azərbaycan dilindən test tapşırıqları və çalışmalarını izah edəcəyəm. Tapşırıq nömrə 10. Hansı bənddəki sözün bir saitini dəyişdikdə yeni söz yaranır? A bəndi salon sözü. Salon sözünün hər hansı bir saitini dəyişdikdə heç bir söz yaranmır. B bəndi qaçaq. Qaçaq sözünün ilk A saitini O sait ilə əvəz etdikdə yeni söz yaranır. Qoçaq sözü. Cavab B bəndiy qaçaq sözü. Tapşırıq nömrə 11. Nöqtələrin yerinə hansı hərflər yazılmalıdır? Konsert. Burada o hərfi yazılmalıdır. Konsert deyirik, konsert yazırıq. Svetofor Burada da o saytı yazılmalıdır. Svetofor deyirik, svetofor yazırıq. Samvar. var. Burada da somovar olmalıdır. O yazmalıyıq burada. Sama var deyirik, somovar yazırıq. Kompot. Burada da o sayt olmalıdır. Kompot yazırıq. Kompot deyirik. Parvoz. Burda da o saytı yazılmalıdır. Porovos yazılır, paravoz deyilir. Aqronom. Burda da o saytı yazılmalıdır. Aqronom deyirik, aqrunum yazırıq. Pırtaqal. Portaqal yazılmalıdır. O burda o saytı. Partaqal deyirik, portaqal yazırıq. Montior, Burada da o sayt olmalıdır. Montyor yazarık montyor deyirik. Moskva. Burada da yine olmalıdır. Moskva deyirik. Moskva yazarak. Damno. Burada da yine olmalıdır. Domino. Deyirik. Domino yazarak. Pandor. Burada o yazılmalıdır. Pomidor yazırıq, pomidor deyirik. Trelaybus. Burada o yazılmalıdır. Trelaybus deyirik, treleybus yazırıq. Burda cavab B bəndi o saytıdır. Çünki biz bütün sözlərimizə o sayt əlavə etdik. Tapşırıq nömrə 12. Hansı sözdə nöqtələrin yerinə ü yazılmalıdır? A bəndi muncuq. Burada u sait olmalıdır. Muncuq. Müncük. müncük demirik. B bəndi mücfat. Burada ü sait olmalıdır. Deməli cavab B bəndi. Tapşırıq nömrə 13. Hansı bənddəki sözlərin hamısında nöqtələrin yerinə o yazılmalıdır? Növbəti. Burada ö yazılmalıdır. Dunur. Donur o yazılmalıdır. Sönür olmalıdı. Burada da ö yazılmalıdır. Cavab A bəndi deyil, B bəndi. Zavod pro o yazılmalıdır kompas bura da o yazılmalıdır tövlə bura ö yazılmalıdır c bəndi konfit bura o yazılmalıdır kolbasa bura da o yazılmalıdır proqram bura da o yazılmalıdır cavab c bəndi tapşırıq nömrə 14 hər kim mənə bir hərf öyrətsə mən ona qul olaram Həzrəti Əlinin bu calamındakı öyrətdisə sözünü səs tərkibi haqqında hansı fikir doğrudur? A bəndi. 3 sait var. Gən görək belədirmi? Ö, ə, ə. Bəli, 3 sait var. 1 dodaqlanan, 2-si dodaq qılmayan dır. Ö dodaqlanır, ə, ə isə dodaq qılmayan saitdir. Cavab A bəndidir. Tapşırıq nömrə 15. Düzəllən sözünün fonetik təhlili ilə bağlı səhv fikir hansıdır? A bəndi: Sözdəki bütün saitlər dodaqlanandır. Düzəllən ü dodaqlanan ə ə dodaqlanmaya. Düzəllən sözünün fonetik təhlili ilə bağlı səhv fikir A bəndidir. Tapşırıq nömrə 16. Hə, sözdə yalnız incə dodaqlanan səidlər var. A bəndi yorğun, o, u. İkisi də dodaqlanandır, yalnız incə deyil ikisində. B bəndi düşüncə. Ü, ü, ə, ü, ü dodaqlanandır. Ə sə dodaqlanmayandır. Üçü isə incədir. C bəndi kömür. İ, ü, ü. İkisi də dodaqlanır və ikisi də incədir. Cavab C bəndi kömür. Tapşırıq nömrə 17. Ana bul, bala yolunda canını odaya axar. Atalar sözündə neçə dodaqlanan səslər söz var? Ana sözünə baxaq. A a ikisində dodaqlanmır. Bala sözünə baxaq. A a ikisində dodaqlanmır. Yolunda o u a O u dodaqlanır, a isə dodaqlanmır. Sözlərdən biri yolunda sözüdür. Canını a ı ı üçü də dodaqlanmır. O da o a o dodaqlanır, a isə dodaqlanmır. Sözlərdən biri də oda sözüdür. Ya xara a a ikisi də dodaqlanır. Cavab b bəndi iki söz. Sağ olun. Gəlin izahlarda görüşənədək.